Sosyal şəbəkələrdə cəmiyyətə qarşı hörmətsizlik, mənəvi dəyərlərə uyğun olmayan qeyri-etik paylaşımlar və çağırışlar edən şəxslərlə bağlı polis əməkdaşları tərəfindən qanuna müvafiq tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Qafqaz İnfo xəbər saytinə verilən məlumata görə bu dəfə Semka ləqəbi ilə tanınan 1994-cü il təvəllüdlü TikToker Samir Ramazanov saxlanılıb. Müvafiq qərarla Samir Ramazanov 30 sutka inzibati qaydada həbs edilib. Real Medyaz internet saytının baş redaktoru olan Ramin Qurbanov, eləcə də özünü qəzetlərdən birinin müxbiri kimi təqdim edən Xəyyam Qurbanlı, Daxili İşlər Nazirliyinə vətəndaşlardan daxil olan çoxsaylı şikayətlər əsasında saxlanılıb. Daxili İşlər Nazirliyinə verilən məlumata görə, faktla bağlı Cinayət Məcəlləsinin hədə qorxu ilə tələb etmə maddəsinə müvafiq olaraq hər iki şəxs barəsində polis idarəsində cinayət işi qaldırılaraq həbs qərarı seçilib. Hazırda cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Onların əməllərindən zərər çəkən başqa şəxslər varsa, polisə müraciət edə bilərlər. Məlumat üçün qeyd edək ki, onlar ayrı-ayrı şəxslərə və şirkətlərə dair neqativ məlumatların paylaşılacağı ilə bağlı hədə qorxu gəlməsi, eləcə də paylaşılmış məlumatların silinməsi məqsədi ilə müxtəlif məbləğlərdə qanunsuz pul tələb etməkdə ittiham olunurlar.